Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Biologiya 8-ci sinif 1-ci hissədən mövzu fotosintez 2.2-ci davam edirik. Fotosintez sözünün mənası foto, işıq, sintez birləşmə deməkdir. Fotosintez bitkilər aləminə xas olan prosesdir. Əsasən yaşıl bitkilərdə olur. Burada xlorofildə baş verir proses. Əvvəlcə kitabda dərslikdə verilən bu hissəyə əvvəl nəzər salaq. Yazılıb ki, bitki LED işığı altında böyüyə bilərmi? Bu sualın cavabı ilə maraqlanan alimlər müxtəlif rənglərdə işıq verən LED lampalarının işığı altında kahı yetişdirməyə başlayıblar. Bu bitkilərin yetirdikləri işığın rəngindən asılı olaraq müxtəlif kütləli olduqları müşahidə edilmişdir. Sizcə bunun səbəbi nədir, nə ola bilər? Təbii ki, müxtəlif rəngli işıq LED işıqlardan istifadə etdiklərinə görə fotosintezin getməsi üçün, yəni fotosintezin baş verməsi üçün, daha yaxşı olması üçün belə nəticə çıxır ki, hər hansı bir xüsusi olaraq bir rəngli işıq serindən istifadə olunur. Yəni, rəngli işıq hansısa bir işıqdır ki, həmin rəngli işıq bitkilərdə fotosintezin getməsini, yəni fotosintez prosesinin olmasının daha yaxşı müsbət təsiridir. Keçək növbəti hissəyə. Bilirik ki, əvvəlcə onu deyim ki, bilirik ki, fotosintez zamanı bitkilər üzüm maddə hazırlayır. Bunu qoyuram kənara. Əvvəlcə onu deyim ki, canlılar ətraf mühitdən daima qida maddələri qəbul edir. İstər bitkilər olsun, istər heyvanlar olsun, istər bakteriyalar və ya göbələklər. Bu qida maddələrini hasil edən, yəni istehsal edən avtotrof orqanizmlərdir ki, bu orqanizmlərdə əslən bitkilərdə daha çox müşahidə olunur. Bunlar dolayısı yolla və ya birbaşa yolla canlı orqanizmlərdə, yəni bunların hazırladığı, yəni bitkilərin hazırladığı qida maddələri dolayısı yolla və ya dediyim kimi birbaşa digər canlı orqanizmlərin qidasını və ya da ki, bədəninin təşkil olduğu hissələri təşkil edir. Bilirik ki, fotosintez zamanı bitki öz üçün üzüm maddə hazırlayır və bu zaman bitki həmin üzüm maddədən qida kimi istifadə edir. Davam edək. Bayaq dediyimiz kimi, bitkinin sintez etdiyi qida maddələri bitkinin lazım olan, yəni digər maddələrin hazırlanmasında mühüm rol oynayır. Proses necə baş verir? Əsasən bitkilərin yaşıl hissəsində, daha çox yarpaqlarda, cavan gövdənin hissələrində baş verir. Yaşıl hissə dedikdə, yəni xloroplastlarda, xloroplastların içərisində olan xlorofil pigmentlərində proses baş verir. Prosesin getməsi üçün mütləq xlorofil lazımdır, su lazımdır və ətraf mühitdə karbon qazı lazımdır. Və müəyyən qədər də temperatur lazımdır ki, fotosintez prosesi baş verə bilsin. Burada da kitabda verir ki, xlorofil tərəfindən uğrulan işıq enerjisinin karbon qazını və suyun glukoz ilə oksigena çevrilmək üçün istifadə olunduğu proses fotosintez adlanır. Bəli, fotosintez zamanı bunun qrafik formada, yəni belə sözlə yazıb burada. Amma mən istəyərdim ki, mən bu kimyəvi olan reaksiyanı, yəni kimyəvi tənliyini yazım fotosintezin. Yazırım burada. Karbon qazı bilirik ki, CO2 kimi yazılır. Üzərindəki su, yəni H2O. Proses işıq enerjisi və xlorofildə gedir. Olur belə. Glukoz, yəni C6H12O6 plus, yəni üzərində O2 əmələ gəlir. Sərbəst oksigen qazı atmosferə buraxılır. Bu prosesin ən böyük mahiyyəti ondan ibarətdir ki, həm bitki özü üçün üzüm maddə hazırlayır, yəni glukoza hazırlayır, həmçinin də digər canlıların, həmçinin bitki aləminin özlərinin də tənəffüs etməsi üçün lazım olan sərbəst oksigeni hasil edərək atmosferə, yəni ətraf mühitə xaric edir. Yəni bütün canlılar kimi də bitkilər özləri də oksigenden, tənəffüs zamanı oksigenden istifadə edirlər. Bəzən söz ola bilər ki, və ya sual yarana bilər ki, necə olur ki, bitki həm tənəffüs edir, həm karbon qazı buraxır, həm də oksigen qazını atmosferə buraxır. Yəni, əgər hər karbon qazını buraxır, həm atmosferə oksigen qazını xaric edirsə, yəni buraxırsa, onda belə çıxır ki, bunların
hər ikisinin eyni anda olması və ya da müxtəlif vaxtlarda olması bu qazları, yəni karbon qazı və oksigen qazını həqiqətən neytrallaşdıra bilər. Yəni saylarını və ya miqdarını neytrallaşdıra bilər. Onun cavabı bundan ibarətdir ki, karbon qazı, yəni bitki tənəffüs edərkən buraxdığı karbon qazının miqdarı fotosintez edərkən buraxdığı, yəni hasil etdiyi və ya atmosferə buraxdığı oksigen qazının miqdarından dəfələrlə az olduğuna görə oksigen qazının miqdarı fotosintez zamanı daha çox miqdarca, kəmiyyətcə daha çox təşkil edir. Təbii ki, fotosintezin baş verməsi üçün əvvəlcə ona deyim ki, xlorofil mütləq şərtdir, su, karbon qazı və günəş enerjisi hökmən vacibdir. Çünki enerji, yəni işıq olmasa, günəşin ultraviyolot şüaları və ya digər şüalar olmasa, bu proses baş verə bilməz. Fotosintez prosesi olmaz, getməz. Burada yəni fəaliyyət hissəsi, kitabın fəaliyyət hissəsində bir neçə təcrübə verildir, 3 təcrübə verildir. Əvvəlcə kauçuk qabı, yəni butulkanın ağzı kəsilmiş formada içərisinə bitki yerləşdirilib, ona su verib, digər bitkiyə isə su verilməyib, yalnız yəni havalanma şəraiti yaradılıb. Həmçinin bir də havalanma şəraiti var, çünki ağzı açıqdır. Üçüncü qabda isə göründüyü kimi, üçüncü qaba fikir versəniz görərsiniz ki, burada isə su verilir, amma bir qutunun içərisində yerləşdirilir. Qutunun içərisində işıq düşmür də, belə çıxır ki. Onda nəticəyə belə gəlmək olar ki, müəyyən müddət sonra ağzı açıq və günəş şüası düşən, həmçinin su ilə təmin olunan təcrübədə burada fotosintez prosesi gedəcək, bitki böyüyəcək və ətrafdakı karbon qazını mənimsəyəcək, həmçinin ətrafa oksigen qazı xaric edəcək. Digərlərində isə proses baş verməyəcək. Misal üçün, burada deyir ki, yalnız günəş işığı, yəni su verilməyib. Çünki biz yuxarıda dedik axı, baxın, yuxarıda dedik ki, fotosintezin getməsi üçün nə lazımdır? Karbon qazı, su və istilik və yaxud da ki, həmçinin eyni zamanda günəş enerjisi, yəni işıq lazımdır. Bu üçüncü, yəni ikinci təcrübədə görürəm ki, burada bəli, işıq var, amma hava var, yəni karbon qazı var, amma su olmadığı üçün proses baş verməyəcək. Həmçinin digər üçüncü təcrübədə isə yalnız su verib, işıq yoxdur, qaranlıq yerdə qalıb. Təbii ki, bitki burada fotosintez edə bilməyərək hətta məhv ola bilər. Davam edirik. Fotosintezə təsir edən amillər hansılardır? Fotosintezə təsir edən amillər işıq, su, karbon qazı, həmçinin sağlam bitki orqanı, yəni sağlam bitki orqanı dedikdə nə? Yəni sağlam xlorofil, xloroplast, həmçinin digər amillər aiddir. Bunlar iki yerə bölünür. Xarici amillər, daxili amillər. Daxili amillərə bunların yəni həmçinin də məhdudlaşdırıcı rol oynaya bilir bəzən bu amillər. Misal üçün burada yazıb ki, bu amillər həm bitki orqanizmləri üçün məhdudlaşdırıcı rol oynayır. Bəli, xloroplastın miqdarı, xlorofilin tərkibi və miqdarı, sitoplazmanın tərkibi, yarpağın anatomik quruluşu və yaş miqdarı daxili amillərə aiddir. Daxili amillər fotosintez prosesinin düzgün tənzimi üçün çox əhəmiyyətlidir. Bəli, çünki ona görə ki, dediyim kimi və ya sağlam orqan lazım, yəni ən azından sağlam yarpaq lazımdır. Onun içərisində olan xloroplast sağlam olmalı. Xloroplastın içərisindəki olan o komponentlər ki var, o xlorofil pigmentləri, sonra trikoidlərdir, qranlardır. Bunlar hamısı sağlam olmalıdır ki, fotosintez prosesi, yəni normal olmalıdır ki, fotosintez prosesi getsin. Təbii ki, bu dediklərimiz də həm daxili, həm də xarici amillərə aiddir. Daxili amillər dedik, xlorofildir, xloroplastın miqdarıdır, yarpaq səthinin sahəsidir və s. Xarici amillər isə işıq, su, karbon qazı, istilik və s. Göründüyü kimi qrafikdə fikir versəniz görərsiniz ki, fotosintez sürəti, yəni işığın intensivliyi müəyyən bir həddə çatana qədər fotosintezin intensivliyi sürətli olur. Sonra işıq intensivliyin nə qədər artsa belə fotosintezin sürəti olmur, artıq bu məhdudlaşdırıcı rol oynayır. Çünki ona görə ki, müəyyən bir həddə, müəyyən bir reaksiya normasında işığın intensivliyi fotosintez sürətinə təsir edə bilər. Artıq olsa belə
o daha düz mütənasib olaraq sonsuz sayda artıra bilməz fotosintezin intensivliyini, yəni sürətini. Davam edərək dərsə. Fotosintezin sürəti digər amillərin karbon qazından, suyun miqdarından da asılıdır. Təbii ki, deyirik ki, əgər fotosintez zamanı karbon qazı udulursa, oksigen qazı xaric olunursa, biz karbon qazını nədən danışırıq? Karbon qazı udulur. Karbon qazı udulur, su ilə birlikdə reaksiya baş verir, yəni xlorofildə baş verir. Proses zamanı qlükoza və susanla gəlir. Yəni daha doğrusu oksigenlə gəlir. Deməli belə çıxır ki, karbon qazının miqdarının olması da mütləq şərtdir. Və bu zaman karbon qazı müəyyən qədər fotosintezin sürətinə təsir edir, yəni düz mütənasib olaraq təsir edir. Qrafikə fikirləşib görərsiniz ki, bu hissəyə qədər yəni ki, asılı olaraq artırır. Yəni, bu hissəyə qədər asılı olaraq artırır. Sonra karbon qazı miqdarı nə qədər artsa belə, fotosintezin sürəti artmır, stabil olaraq məhdud qalır. Deməli, belə çıxır ki, bu da yəni karbon qazı həmçinin məhdudlaşdırıcı rol oynaya bilər. Sonra davam edərək fotosintezin sürətinin suyun da təsiri mühüm rol oynayır. Axı bayaq dedik axı biz reaksiyanı yenidən yazıram bura. Reaksiyanı bura səliqəli yazım. Karbon qazı və sudan istifadə olundu. Nələ gəldi? Qlükoza C6, H12, O6 və oksigen qazı ilə gəldi. Göründüyü kimi su da burada mühüm rol oynayır. Suyun da müəyyən qədər olması fotosintez sürətinə təsir edir. Fotosintez nə qədər belə sürətli olarsa, daha doğrusu su nə qədər müəyyən bir həddə qədər olarsa, fotosintez həmin həddə qədər nə olur? Sürətli olur. Sonra suyun miqdarını nə qədər artırsaq, yenə məhdudlaşdırıcı olduğuna görə fotosintez sürəti artmır, stabil olaraq qalır. Bu zaman ümumiyyətlə suyun artıq miqdarının və ya da az olmasının fotosintez sürətinə mühüm həlledici rol oynayır. Nə deməkdir bu? Bu o deməkdir ki, əgər su normadan biraz çox olduqda bilirik ki, yarpaqlarda ağcıqlar, yəni qapayıcı hüceyrələr açılır, su buxarlanır və qapayıcı hüceyrə açıq olduqda həmin hissədən karbon qazı hüceyrəyə, yəni yarpağa daxil olur, xlorofilə keçir və bu zaman karbon qazı və su ilə istifadə olunaraq, günəş enerjisindən istifadə olunaraq fotosintez prosesi baş verir. Əgər proses əksinə olarsa, yəni qapayıcı hüceyrələr bağlanarsa, ağcıq yarığı bağlı olarsa, bu zaman orada nə qədər su olursa belə və yaxud da ki, günəş enerjisi, günəş işıq şüaları nə qədər düşsə ora, həmin hissəyə karbon qazı hüceyrədə olmadığına görə fotosintez prosesi baş verməyəcək. Yəni, bu baxımdan fotosintezin baş verməsi üçün suyun, karbon qazının, günəş enerjisi, yəni işığının olması, hər üçünün eyni anda olması vacib şərtlərdən biridir. Davam edirik. Burada öyrəndiklərinizi tətbiq edin bölməsində işığın intensivliyinin karbon qazının birgə təsir şəraitində həmin amillərin fotosintez sürətinə necə təsir etdiyini öyrənmək üçün aparılmış təcrübənin nəticələri qrafik şəklində təsvir olunmuşdur. Fikir veririk, görürük ki, qırmızı xətlə göstərilmiş hissədə təcrübə daha çox üzün göstərir, yəni məhsul olaraq daha çox üzün göstərir. Fotosintez daha çox sürətli olub. Mavi rəngli onlar nisbətən az, yaşılda isə daha az. Baxaq indi. Təcrübə 1 və 2-nin qrafiklərini müqayisə edin. Bu qrafiklərdə fotosintezin sürəti haqqında nə demək olar? 1 və 2-ni deyir. Təcrübə 1 və 2-də görürük ki, burada temperatur 25 dərəcə Selsi, karbon qazının miqdarı 0,4% olub. Amma təcrübə 2-də isə karbon qazının miqdarı 0,4-dür, faizlə miqdarı 0,4-dür, amma temperatur isə 15 dərəcə Selsidir. Deməli, belə çıxır ki, temperaturun müəyyən bir həddində təcrübənin daha, yəni fotosintezin daha yaxşı, daha sürətli olmasına şərait yaradır. Yəni, daha yaxşı təsir edir. Yəni, bu sualın cavabı ondan ibarətdir ki, 25 dərəcə Selsidə daha yaxşı olur, sürətli olur. 15 dərəcə Selsidə isə nisbətən daha az olur. Yəni, nisbətən az olur. Təcrübə 1 və 2-nin qrafikini təcrübə 3 qrafikini müqayisə edin. Təcrübə 3-də daha çoxdur. Burada artıq
karbon qazının miqdarı daha çox veribdir. 25 dərəcə Selsi temperatur verilməsinə baxmayaraq karbon qazının miqdarı 0,4%-lər veribdir. Digərlərindən çoxdur. Onda nəticə olaraq belə deyə bilərik ki, karbon qazı bu hissədə fikir verin bura. Karbon qazı bu hissədə yəni 10 dəfə çox olduğuna görə, faiz limitləri 10 dəfə çox olduğuna görə təcrübənin sürəti, yəni fotosintezin sürəti daha artıqdır, daha çoxdur. İşığın intensivliyi olaraq sabit yenə qalıb şəraitdə. Yəni görürük ki, işığın intensivliyi hamısında nədir? Eynidir. Eyni olduğuna görə burada dəyişən nədir? Temperatur və karbon qazının faizli miqdarı. Deməli, üçüncü təcrübədən görürük ki, karbon qazının miqdarı daha çoxdur. Temperatur 25 dərəcə Selsidir. Daha burada fotosintez daha sürətli olub. Birinci təcrübədə isə karbon qazı miqdarı 0,4% təşkil edir. Yəni 3-dən 10 dəfə azdır. Temperatur yenə 25 dərəcə Selsidir. Amma ikinci təcrübədə isə görürəm ki, birinci təcrübədə olduğu kimi karbon qazının miqdarı 0,4% olaraq qalır, amma temperatur isə 15 dərəcə Selsidir. Artıq burada temperatur rol oynayır. Yəni temperaturda müəyyən qədər fotosintezin intensivliyinə təsir edən amillərdən biridir. Davam edirik. Öyrəndiklərinizi yoxlayın bölməsində suallara baxaq. Birinci sual deyir ki, fotosintezin baş verməsi üçün hansı şərtlər vacibdir? Bayaq dedim, yenə deyirəm. Fotosintezin ödənilməsi üçün işıq, su, müəyyən qədər temperatur və karbon qazı mütləq vacibdir. Həmçinin eyni zamanda xlorofil lazımdır, yaşıl pigment lazımdır, yəni xloroplast, xlorofil lazımdır və sağlam bitki lazımdır ki, fotosintezi idarə edə bilsin. Yəni fotosintez prosesini həyata keçirə bilsin. Sonra sizcə fotosintez prosesi üçün hansı amillər məhdudlaşdırıcıdır? Hansı amillər məhdudlaşdırıcı? Su ola bilər. Bayaq dediyimiz kimi su məhdudlaşdırıcı ola bilər. Müəyyən həddə çatdıqdan sonra daha fotosintez sürətinə təsir edə bilmir. Karbon qazı həmçinin ola bilər. Karbon qazı müəyyən həddə çatana qədər intensivliyi, sürəti yaxşı olur. Sonra stabil olaraq qalır. Nə qədər artıq olsa fotosintez sürətli olmur. Həmçinin temperatur da həmçinin o formada. Sonra üçüncü sualda deyir ki, temperaturun fotosintez sürətinə təsirini araşdırmaq istəyən şagird öz təcrübəsində şəkildəki hansı təcrübədən istifadə etməlidir? Şəkildəki təcrübənin hansından istifadə etməlidir? Burada quru torbadan istifadə etmək olmaz, çünki fotosintezin baş verməsi üçün nə lazımdır? Yəni nəmli torpaq lazımdır, su lazımdır. Misal B variantında görürəm ki, nəmli torpaq var. İçərisində yəni heyvan var görürəm. O heyvan tənəffüs zamanı karbon qazı xaric edir və karbon qazı bitkiyə yəni lazım olduğuna görə, fotosintez prosesində istifadə etdiyinə görə onlar karbon qazı xaricində var. Həmçinin işıq da var. Temperatur da 20 dərəcə Selsi kifayətdir. Burada işığın sürətini, yəni daha doğrusu işığın və yaxud da ki temperaturun təsirini B variantı ilə D variantı arasında aparmaq olar. Yəni müqayisə edib öyrənmək olar. Çünki B variantına fikir verin, görərsiniz ki, nəmli torpaq 20 dərəcə Selsi verir. Həmçinin heyvan var, tənəffüs edir, karbon qazı xaric edir. Digərində isə, yəni D variantında isə görərik ki, burada temperatur 10 dərəcədir. Burada isə 20 dərəcədir. Yəni bu 20 dərəcə ilə 10 dərəcə arasında, yəni 20 dərəcə temperatur verən təcrübədə nəticəsi ilə 10 dərəcə verilmiş təcrübənin nəticəsini araşdırıb temperaturun fotosintezə təsirini öyrənmək olar. Növbəti mövzularda, növbəti dərslərə görüşənə qədər sağ olun. Kanala abunə olmağı, şərh bölməsinə fikirlərinizi yazmağı unutmayın. Sağ olun.